Salamlar, Atos Xeyir. UEFA Çempionlar Liqasının həftəli jurnalında xoş gördük sizi. Bugünkü verişimizin qonağı qlobal səviyyədə ulduzlaşmış Cristiano Ronaldo-dur. Daha sonra Valensiyaya yollanacaq və yerli klubun hazırlıqlarına nəzər salacaq. Həmçinin də daha hücumçu Filippo Inzaghi-ni xatırlayacaq. Qlobal səviyyədə tanınma, ulduz olmaq və sevilmək heç də hər idmançının qisməti deyil. Bu futbolçu nadir futbolçular qrupuna daxildir ki, onun populyarlığı sanki səhvə tanımır. İstənilən oyundan asılı olmayaraq, bu insan əgər meydandadırsa, demək diqqətlərin böyük əksəriyyəti ondadır. Cristiano Ronaldo ilə söhbətimiz Çempionlar Liqası haqqında olacaq. Püşkətmadan öncə hansı komanda ilə düşmək istədiyimizi düşünərkən ağlımdan Manchester United keçdi. Nəticədən asılı olmayaraq o möhtəşəm arenaya yenidən qayıtmaq mənim üçün bir qədər həyəcan vericidir. Real Madrid 16-1 final mərhələsində Manchester'la üzləşəcək. Özünü göstərmək üçün futbolçular üçün bundan gözəl imkan ola bilməz. Mən daima öz tariximi yazmağa çalışan insanlardan olmaq istəmişəm. Şəxsi nailiyyətlər bir kənara, əsas məqsədim komanda şəklində uğur qazanmaq və titullara yiyələnməkdir. Manchesterda Ronaldo-nu əsl qəhrəman kimi xatırlayırlar. Bu komandaya da Portuqaliyalı ulduz 3 dəfə ölkə çempionu olub və 1 dəfə də Çempionlar Liqasının kubokuna yiyələnib. Qırmızı şeytanların heyətində Ronaldo düz 6 il çıxış edib. Onu dayandırmaq çox çətindir. Futbolda istənilən vəziyyətdə qol vura bilir. Başla, sağ ayaqla, sol ayaqla, cərimə meydançasının daxilindən, kənarından onun üçün heç bir limit yoxdur. Onu dayandırmaq çox çətin olacaq. 5 il bundan qabaq Ronaldo Manchester United-la Moskvada Çempionlar Liqasının finalında oynamaq imkanı qazandı. Hesabı Ronaldo açsa da oyunun əsas vaxtı 1-1 hesablı neçə ilə nəticələndi. Qalibi müəyyən etmək üçün oyun sonrası penalti zərbələrində uğursuzluğa düçar olan Ronaldo, rəqib komandada John Terry və Nikola Anelkanın da analoji vəziyyət düşməsindən sonra kuboku başı üzərinə qaldırmağa bacardı. Manchesterli azarkeşlər hələ də Ronaldo-nu çox sevir və hər oyun onun adını çəkirlər. O, insanları oyun zamanı oturmağa qoymayan nadir futbolçulardandır. Bəzən azarkeşlər meydana sadəcə Ronaldo-nu izləmək üçün gəlirdilər. Belə bir futbolçuya malik olmaq hər bir klub və onun azarkeşi üçün böyük bir hadisədir. O, fantastik bir futbolçudur. Manchester United və Real Madridə transfer olunan Ronaldo futbol tarixinin ən bahalı futbolçu kimi hələ də rekordu özündə saxlamaqdadır. Bəziləri isə hətta belə hesab edirlər ki, Madeira-dan olan bu gənc futbola heç kimin hələ qaldıra bilmədiyi yeni bir mərhələyə yüksəldi. İspanyada Jose Mourinho rəhbəri altında çıxış edən Ronaldo hər oyun fərqləməklə özündən söz etdirməyə bacarıb. Madriddə hər kəs onun dünyanın ən güclü futbolçusu olduğunu düşünür. O, müasir hücumçunun ideal nümunəsidir. Onun zamanlama qabiliyyəti haqda danışmaq yersiz olar. Sağ ayağında olan qeyri-adi dəqiqliyi isə hər oyun görmək şərəfinə nailiyyib. O, mənim bugünə qədər gördüyüm ən ambisiyalı futbolçudur. Hər oyunda aç kimi çıxır və qol vurmaq üçün alışıb yanır. O, fenomenal bir futbolçudur və onunla bir komandada çıxış etdiyimiz üçün fəxr edirik. İndi Ronaldo-nun əsas məqsədi Real Madrid komandası ilə Çempionlar Liqasını qazanmaqdır. Bu, həm də Realın 10-cu Çempionlar Kubu kimi tarixə çəkəcək. Qrup mərhələsində Borussia Dortmund-dan sonra ikinci pilləni tutan Mourinho komandası play-off mərhələsində daha uğurlu çıxış etməyə hədəfləyib. Komanda çox inkişaf edib. La Liqada vəziyyətimiz elə də ürəkaçan deyil. Lakin Çempionlar Liqasında daha fərqli bir real görəcəksiniz. Azarkeşlər bizdən bu mövsüm 10-cu dəfə Çempionlar Liqasını qazanmağımızı istəyir. Bunun çox çətin olduğunu anlayırıq. Lakin bunu etmək məcburiyyətində olduğumuzu da bilirik. Əsas məqsədimiz də elə budur. Mas a equipa está preparada e temos que arrumar todos para o mesmo lado e acho que é isso que vai acontecer. Komandalar sonuncu dəfə Çempionlar Liqası çərçivəsində 2003-cü ildə üzə gəliblər. O zaman Braziliyalı Ronaldo möhtəşəm oyunu sayəsində Realı növbəti mərhələyə daşıya bilmişdi.
Bu dəfə də Manchester United-də oyunda real azarkeşlərinin daha çox ümid bağladığı ad Ronaldo adıdır. Onlar inanırlar ki, 28 yaşlı forward komandasına bu oyunlarda da lazımlı nəticəni qazandıra biləcək. O çox güclü bir futbolçudur. Real Madrid bu il onun köməkli ilə növbəti tarix yazmalıdır. Əgər Ronaldo komandaya 10-cu Çempionlar Ligasını qazandıra bilsə, o zaman daima dahi bir futbolçu kimi xatırlanacaq. Təbii ki, bu oyunda Ronaldo'nun Alex Ferguson'a qarşı oynayacağını da unutmaq olmaz. Axı məhz Ferguson'un sayəsində Ronaldo hazırki vəziyyətinə qədər gəlib çıxıb. Mən Manchester'a 18 yaşında gəlmişəm. O mənə futbolun nə olduğunu başa salıb və bunu çox asan bir yolla edib. Mənim həyatımda Ferguson'un xüsusi bir izi və yeri var. Ona çox böyük bir hörmət bəsləyirəm. Bizi çox çətin iki oyun gözləyir. Xüsusən də Manchester'da keçiriləcək oyun çox çətin alınacaq. Lakin qalib gəlmək üçün əlimizdən gələni edəcəyik. Real daha güclü bir klubdur. Futbol belə anlarla doludur. Dahi futbolçular böyük oyunların taleyinə həll edir. Bəs görəsən, Ronaldo bunu edə biləcəkmi? İspaniyanın Çempionlar Ligasının bu mərhələsində təmsil edən tək klub Ronaldo'lu Real Madrid deyil. Valencia'da yeni məşqçisi ilə ciddi uğura köklənir. Hər hansı bir komandanın baş məşqçisinin dəyişdirilməsi klub daxilində müəyyən gərginliyin olması ilə nəticələnir. Lakin mən müsbət mənada təcrübələndim. Burada çox güclü və peşəkar futbolçular cəmləşib. Onları oyunlara kökləmək mənim üçün çətinlik törətmir. Buna görə çox sevinirəm. Çempionlar Ligasında vaxtilə 2 dəfə finala yüksəlmiş Valencia bu mövsümdə turnirəyə start verdiyi məşqçisi Mario Pellegrino'nu daxili çempionatdakı uğursuzluq səbəbindən istifaya göndərib. Ernesto Valverde isə Olympiakos'daki uğurlu çıxışından sonra diqqətləri öz üzərində cəmləyə bilib və bunun nəticəsidir ki, hazırda onun rəhbərliyi etdiyi İspaniya təmsilçisi son 16 komanda sırasındadır. Valencia daima zirvələrdə olmağa layiq bir komandadır. Təbii ki, daxili çempionatda Barcelona və Real Madrid kimi nəhəng komandalarla mübarizə aparmaq çox çətindir. Lakin Valencia şanlı bir tarixə malikdir və biz də bunun davamını gətirməyə çalışırıq. Ernesto'nun komandaya gəlişi bizim üçün göydən düşmə oldu. Axı nəticələrimizə nəzər saldıqda elə dürəyəçən mənzərə ilə qarşılaşmadıq. Onun gəlişi ilə bir çox şey fərqli oldu, xüsusən də meydanda. Braziliyalı Jonas qrup mərhələsində sərgilədiyi oyunla artıq hansı səviyyədə bir hücumçu olduğunu çoxdan sübut edib. Bugünün özündə də Valverde'nin əsas silahlarının biri məhz olur. Asla birlikdə Valencia'nın qrup mərhələsindəki uğurlu çıxışının səbəblərindən biri də onunla hücumda tandem təşkil edən Roberto Soldado'dur. Növbəti mərhələdə isə onları heç də asan rəqib gözləmir. Söhbət son zamanlar çox güclü təsir bağışlayan Paris Saint-Germain'dən gedir. İlk oyun Valencia'nın meydanında başlayacaq. Yerli komandanın Çempionlar Ligası çərçivəsindən son 8 ev oyunda məlum olmadığını nəzərə alsaq, o zaman fransızların işinin də heç də asan olmadığını deyə bilərik. Hesab edirəm ki, çox gözəl bir oyun olacaq. Son zamanlar inanlı çıxış ilə seçilən iki komandanın qarşılaşmasında kimin qalib gələcəyini vaxt göstərəcək. Biz bu oyuna ciddi hazırlaşmışıq. Mən play-off mərhələsində ilk oyunu evdə keçirəcəyimizə görə sevinirəm. Qalib gələcəyimiz təqdirdə ikinci oyuna hazırlaşmaq bir qədər asan olacaq. İndi isə fasiləyə yollanırıq. Bizi hələ Neil Lennon'la söhbət gözləyir. Fasilədən dərhal sonra isə Şaxtyor haqda xüsusi süjetimiz olacaq. Heç yerə ayrılmayın. Çempionlar Ligasında play-off mərhələsinin startına artıq bir neçə saat qalıb. Avropa klubları isə hədəflərini çoxdan müəyyənləşdiriblər. Güc və inam bütün sahələrdə ən vacib nüanslardandır. Buna sadəcə inanmaq lazımdır. Bunu bu gözəl oyunun hər bir veteranı söyləyə bilər.
Bu güc çoxları üçün Şaxtyor Donetskdir. Ukraynaya gələndə komandanın milyoner prezidenti Rinat Ahmedov onun qarşısına cəmi bir məqsəd qoymuşdu. Şaxtyoru Avropanın elitar təmsilçisinə çevirmək. Luchesko Avropalı və Braziliyalı futbolçuların sintezindən ideal bir komanda formalaşdırmağı bacardı. Hər iki qüvvə birləşərək Şaxtyoru zirvələrə daşıya bildilər.